bundan qabaq qədim Yunanların bir deyimi var. Dövlət iki halda çökür. Cinayət olub, cəza olmayanda və günahsıza cəza veriləndə. Bugün biz bunun ikisini də yaşayırıq. Xıttaya qədər cinayətlər, cəza yoxdur. Amma bu cinayətləri dilinə gətirib. Haqqı, adaləti söyləyənlər türmədə, həbsxanada. Bugün konkret bu sularla bağlı. Mən çoxlu sayda videolara baxmışam, yəqin sizlər də ona baxıbsınız. Onu görə bu barədə sizə heç nə demək istəmirəm. Bütün o biabırçılıqları hamısını özünüz görmüşsünüz. Yəni təsəvvür eləyin. Əgər Bakının bugünkü reliefi olmasaydı və o yağış, indi bəziləri Avropa ilə müqayisə edirlər ki, Almaniyada ondan da çox yağış yağır. Almaniyada bəzən bir ay davamlı yağış yağır. İndi təsəvvür eləyin, Bakının reliefi olmuyor. Almaniyada yağan yağışlar burada yağsa, bu Bakı əhalisinin yarısı suda boğular. Yəni, o qədər səhlənkarlıq, intizamsızlıq, yəni cəzasızlıq. Səbəblərlə bağlı qısa desəm, əsas iki səbəbdir. Ölkədə baş verən, tüğyan edən korrupsiya və cəzasızlıq mühiti. Bizim hamımızın gözümüzün qarşısında Keçmiş Nəqliyyat Naziri Ziya Məmmədovun çəkdiyi Bakı-Quba yolu, hariyə ki, 1 milyarda yaxın pul xərcləndi, 30 il təmirsiz işləməsi nəzərdə tutulmuşdu. Heç 3 il çəkmədi, yol çöktü, dağıldı və bizim milyardlar havya sovruldu. Əvəzində sadəcə Ziya Məmmədov vəzifədən çıxarıldı. Və oğlu ilə, qohum əqrəbası ilə bir yerdə taladıqları əlillərin, əlillərə, təqaüdçülərə, şahid ailələrinə çatacaq pulların hesabına yığdıqları milyardları bugün Avropanın, dünyanın yerlərində həmin pulları yerləşdirməklə məşğul. Ondan başqaları da oldu. Bu yaxınlarda Etibar Privergiyev, Azenerjinin başçısı, bütün Azərbaycanın enerji sistemi çöktü. Vəzifədən bir ay sonra çıxartdılar. Bu günə qədər də azadlıqda, kefində, damağında və yenə əlillərin, təqaüdçülərin, müharibə veteranlarının, şəhid ailələrinin ailələrinə çatacaq pulları yerləşdirməklə məşğul. Bu siyahını davam etdirmək də olar. Yəni, bugün vəzifədə olanlar da. Bugün həmin o yol çəkilişləri yoxdur. Bunlar hamısı vaxtilə Cavid Qurbanovun vaxtında çəkilir. Həmin o milyardları mənimsənilərdən biri də Cavid Qurbanov. Nə oldu əvəzində? Daha böyük sahə tapşırdılar. Avropa, dünya saatda 500 kilometr gedən qatarlarla gedir. Biz milyardlar xərclədiyimiz dəmir yolunda 500 kilometri bir sütkuya gedirik. Bax, bu da idarəçilik. Korrupsiya və cəzasızlıq mühiti bu ölkədə hökm sürür. Əgər belə olmasaydı, bu adamlar o qədər abırsızlaşıb, həyəsizlaşıb ki, 10 milyon xalqı qanmaz yerinə qoyurlar. Bakıda su daşqınını yağış yağdı. Normadan artıq yağış yağdı deyirlər. Işıq çökməsini, qaranlığı, havalar isti keçdi deyirlər. Biri də bu günə qədər reallığı açıb demirdi. Amma bugün yeni bir mərhələ başlayıb. Bunlar artıq bir-birinlə didişirlər.
Başı zirahçına tazer sunu iddam edilir. Azer su başı zirahçına iddam edilir. Her sent ki baş vermiş bu cinayette her ikisi günahkar. Bakın başı şehir icra hakimiyyeti bütün tikintileri rüşvetini alıp razılığını verende sonra hemen o tikintiye diyeş kabul aktlarını imzalayanda bugün baş veren o noksanların hepsini yoklamalıydı. O yoklamalıydı ki o binalar için nezarda tutulan kolektörler var mı? Suyun akıtılması yeri var mı? Yani şehirde salınan o parklar, bunların su getme yeri var mı? En dehşetlisi ve biabırçılık da nedendir? Yani turistler için bizim övündüğümüz, böyle gururla danıştığımız fontanlar bağı, yani tanınmış üzgüçlü yer mekanından sadece bir özür istedim, lotkalar çatmış. Olsa böyle her taraftan çok manzaralı bir üzgüçlü yarışı geçirme, üzgüçlü yarışı geçirme için bir mekanı. Onlar kimler tikmişti? Ve mermerleri oraya döşüyüp su akını yeri koymayanlar bilmirdiler ki böyle olacak. Bilirdiler. Sadece bilirler ki, için soruşmayacak. Ölkede ne baş verdiğiyle bağlı, bu korrupsiyanın maştabı bir de seviyesiyle bağlı, təxminən 2 yıl bundan qabaq baş vermiş bir hadisəni seyir. Yani, hakikat, yani olan, özümün iştirakımla olan bir epizodu size söylüyorum. Yay ayıydı, səfiyyət mühendisə keçən il. Çok bağlı bir markada, bahalı bir şal vardı. Şimdi o firması yadımdan çok çok tanınmış bir firmadır. Şimdi yadıma salamdır. Şefşefle. Tam ciddi derim. Ofisime bir cavan adam geldi. 22-23 yaş olan. Girişinden, elindeki vertodan hiss olunurdu ki biraz çok zengin adamdı. Ama bu zenginliğin medeniyetle ters mütenasipti. Onun öyle şefşefle içeri girmeye biraz bana garba geldi. Bir başa dedi ki, Aslan benim, ben iş adamıyam, çok vaktinizi almayacağım. Biz istiyoruz ki, ben istiyorum ki biz konkret olaq. Ne kararlarınızı ben vereceğim, ama xahiş edelim, beni müdafiye edin. Ben maraqlı geldim. Yani ben o adamla ne iş kurasıydı, ne bir şey eləsiydi. Dedim, buyur bana, gör ne işidir. İndi yadımda döy məbləğ, ama bir neçə, yani 10 milyon səviyyəsində olan məbləğ dedi ki, mən yol işi çəkmişəm. O yolu da biz danışmışıq. İndi vergilər məndən həmin o yolla bağlı qazandığım pulu tələb edirlər. Mən də onlara vermişəm. Yani rüşvət halında danışmışıq, vermişəm. Mənim təəccüblü gəldi. Çax, bunu yaşından görmüş, heç institut qutarmıyor, eləmiyor. Dedim, bağışlayın, harada işləyirsiniz? Dedi, yox, mən heç harada işləmirəm, ama bu Ziyan Məmmədovgilin, onların cavanlarımla dostluğum var. Və filan yolun çəkilməsini, 2 kilometrini mənə verdilər. Mən də icraçılar tapdım və o yolu çəkdirdik. Ama vergiler, nazarla pul meselesine de özüm bakır. İnanın, bak bu seviyede olur. Bu ülkede talançılık, işbazlık bu seviyede. İş bilenler, mütexessis olanlar, onlar hiçbir oraya yakın bırakılmıyor. Ne yol çekilişinde, ne most çekilişinde, harda pul var. Ancak o məqraba, dost tanış, bu şəp-şəplə gezenler, özür istəyirəm, 2 eşyanın arpasını bölə bilməyənlər, bu yolun 2 kilometrini sənə verdim, 1 kilometrini sənə verdim. Və onlar da tapırlar və o yola da nəzərdə tutulanın bir 20-30% xərclənir, ya xərclənmir bəlli deyil. Eyni cür də kanalizasiya sistemi. Axı, kanalizasiya sistemi çox bu ölkənin şah damarından biridir, su kanalizasiya sistemi.
Və orada görülən işlər də mütəxəssislər tərəfindən yox. Qohum əqrəba, pul verəcək şəxslər, kim yaxşı atqat eləyəcək, kim belə yaxşı danışıqlar aparacaq, kim rüşvətini çox verəcək, onlara verilir. Bir daha deyirəm. Bugünlərin Bakıya icra hakimiyyəti ilə Azərsu arasında olan o atışma heç kimi yanıltmasın. Bu cinayətdə hər ikisi şərikdir və hər ikisinin suçu var. Targov küçəsində bilirsiniz ki, o padvallar var. O padvallarda axar sular var. Çuxur sular deyirlər, nədir deyirlər. Və oraya yığışmasın deyən, oradan bütün o padvalda mağaza sahipləri, yəni bir dərin yer qazırlar, ora motor qoyurlar. O qurul sularını yığıb, onu kanalizasiya sisteminə vururlar. Siz bilirsiniz ki, Azərsu həmin ona görə pul alır. Mənim şəxsən qarşılaşdığım işlə bağlı olubdur. Azərsu'nun rəhbərliyinə qədər çıxmışam ki, bu sizin vəzifənizdir. Yəni bu qurum sularının axınını siz təşkil eləməlisiniz, iş adamı yox. Onlar deyirlər ki, gəlin Bakı icra hakimiyyəti eləməlidir, biz eləməli deyilik. İndi yadımda deyil, səhv etmirəmsə, həmin iş adamı o problemin ictimailəşməsində, böyüməsində maraqlı olmanı xahiş elədi ki, Həsən müəllim. Mən bunu həll eləyəcəm, indi 5 minlə, 10 minlə nəyəsə həll elədi, çıxdı getdi. Bax, səbəblər budur. Mən bugün qısa olacağım, çox vaxtınızı almaq istəmirəm. Təklifim nədir? Və bu səbəblərdən indi danışdıqca yadıma düşür. Bu günlərdə Bakı Hava Yolunda uşaqlarımı yola salırdım. Siz inanırsınız ki, bir 15-20 dəqiqə mən dayanacaq üçün yer axtardım. 200 milyonluq hava limanı tikib Cahangir Əsgərov. Orada 2-3 milyon xərcləyib, onun üçün bir neçə mərtəbəli yer altı, yer üstü dayanacaq düzəltməyib. Bax, budur bunların iş bacarığı. Nə qədər tez pul ayrılsın, büdcədən tez ayrılsın, tez yer bə yer eləyim, qurtarsın. Bundan 5 il, 10 il, 15, 50 il sonra nə olacaq, o vacib deyil. Ona görə o mən dəfələrlə dediyim fikir var ha, bizim Bakı üstü bəzək altı təzəkdir. Həqiqətən elə. Və hər bir yeni bir şey olanda bütün bu biabırçılıqlar üzə çıxacaq. Mən tam səmimi deyirəm, hər dəfə ağlıma gələndə derim, ya Rəbbim, bu xalqa yazsın gəlsin, burada 5, 6, 7 bal gücündə zəlzələ olmasın. O fəlakət olsa nələr olur? Bu Fövqəladə Hallar Nazirliyi, bunlar hamısı göstəricilikdir. Siz yanğınlar baş verəndə baxın, bugünə qədər hansı yanğın keçirilir? Yanır, sönür. Yanıb qurtarır, sönür. Amma mətbuatda qəşəng piar gedir ki, hə, söndürüldü, və ilaxır. Və deyən yoxdur ki, bu yandı, qurtardı, can verdi, ondan sonra söndürüldü. İndi təşriflərim. Hər dəfə dediyim təklifi bu dəfə də təkrar edirəm. Biz Azərbaycan vətəndaşı olaraq nə qədər ətrafımızda baş verənlərə biganə qalacağıqsa da bundan betər günlərə düşəcəyik. İndi 20 dəqiqə altı yağış yağdı. Mən bayaq içəri girəndə gördüm yenə göy buluddudur. Allah eləməsin bir saatlik yağ. Artıq canlı tələfatlar da olacaq, onu bilin. Onun üçün biz ətraflı özümüz özümüzə biganiyik. İndi bu günlərin, mən 2 gün idi bunu gözləyirdim ki, haradasa da bir yazılacaq, deyiləcək, bir məlumat daxil olacaq. Mən gözləyirdim ki, bu padvallarda 10 minlərlə, 100 minlərlə ziyan çəkən iş adamları olur. Bunların hansısa bir səsini çıxardır. Heç bir səsini çıxartmıyor. Sanki belə də olmalı. Bunlar da qəbul edir o qədər. O qədər biz yəni haqqımıza, hüququmuza biganə qalmışıq ki, biz bunu da fəlakət kimi hesab edirik. Daha demirik ki, ay kişi, axı mən Azərsunun pulunu verirəm. Bakı İcra Hakimiyyətinə tikintimin hər şeyimin pulunu ayrı, ödəməsini ayrı, rüşvətini ayrı verirəm. Niyə mən biznesim batmalıdır? Niyə malım durduğu yerdə xarab olmalıdır? Demişdim ki, təkliflərimi verəcəm.
İndi həmin iş adamlarına deyirəm. Qanunla sizin hər birinizin hüququnuz var. Məhkəmələrdə iddia qaldırın. Ayrı Bakı-Şəhər icra hakimiyyətini, ayrıca Azərsunu ziyanınızı hesablayın, aktlaşdırın, videosunu eləyin, nə cürdür, məhkəmələrə müraciət eləyin, tələb eləyin. Mən əminəm ki, bu işdə israrlı olan dəymiş ziyanın alınmasına nail olacaqdır. Və bu qədər bir canə qalmıyor, valla bu qədər bir canə qalmıyor. Axı, biz indi başqasının haqqına bir canə cəhənnəm. Biz o atalar sözü var, deyir, dəvə gördün, izin də görmədik. Böyrümüzdə fəlakət baş verir, başımızı kola salırıq ki, yox, bunun bizə aidiyyəti yoxdur. Yaşayış adamlar, indi ki, bunun sizə aidiyyəti var. Malınız, mülkünüz batıbdır. Yüz minlərlə ziyana düşürsünüz. Kreditdəsiz, borçdasız, banklar boğur. İndi nədən qorxursunuz? Verin məhkəmə. Özə sizə bir şey deyim. Bakı İcra Hakimiyyətinin Azərsu ilə bir-birinin üstə getməsi ondan xəbər verir ki, lap yuxarıda olanlar irad bildirirlər, tələb edirlər. Siz də onları bir həyən olun, bir argument qaldırın. Bir dənə bu günlər ərzində malı mülkü xarab olan, ziyan çəkən sahibkarın video yaydığını, etiraz bildirdiyini görməmişim. Belə olanda bu hakimiyyət də deyir də düz edirik, az edirik.